olur. Günün gözlədiyiniz kimi keçməsi ehtimalı azdır. Planlarınıza təsir edəcək gözlənilməz hadisələr və ya xəbərlər ola bilər. Biznes sferasında dəyişikliklər istisna edilmir. Bir çox qoşlar tamamilə yeni bir iş görməli olacaq və belə bir məsələdə yeni uğurlar əldə etmək asan olmayacaq. Güclü olmağa çalışın. Gün sizi qeyri-adi görüşlərlə sevindirəcək. Haqqında əvvəllər çox yaxşı şeylər eşitdiyiniz insanlarla tanış olmaq fürsəti olacaq. Onlardan çoxu sizin kimi düşünür. Bugün dostluq və ya romantik hekayə başlaya bilər. Uğurlu alış-veriş etmək şansı olacaq. Buğa. Gün çox gözəl başlayacaq. Səhər həm xoş hadisələr, həm də ruhlandırıcı xəbərlər gətirəcək. Dərhal işə başlamaq istəyirsiniz və işlərinizdə mütləq uğur qazanacaqsınız. Yolda çətinliklər yaransa belə, planlarınızdan əl çəkmir, geri çəkilmirsiniz. Bir çox buğalar əvvəllər uğursuz olduqları yerdə uğur qazanacaqlar. Günün ikinci yarısında intuisiyanıza xüsusilə diqqətlə qulaq asmalısınız. Onun məsləhətləri məqsədinizə tez çatmağınıza kömək edəcək. Bu, həm biznes sahəsinə, həm də şəxsi münasibətlərə aiddir. Fərqli insanlara dərhal yanaşma tapırsınız. Hər kəsi məmnun edə bilirsiniz. Əkizlər, günün birinci yarısı vacib məsələlər üçün münasib deyil. Çünki bu məsələlərlə ən yaxşı şəkildə necə davranacağınızı dərhal başa düşməyəcəksiniz və bəzi səhv qərarlar verə bilərsiniz. Çoxlu mübahisələr yaranacaq, hətta etibarlı müttəfiqlərlə belə ümumi dil tapmaq həmişə mümkün olmayacaq. Amma vəziyyət sürətlə yaxşıya doğru dəyişəcək. Günün ikinci yarısında bir çox cəhdləriniz uğurlu olacaq, yeni bir şey götürmək üçün əla vaxtdır. Şəxsi münasibətlərdə təşəbbüskar ola bilərsiniz, fikirlərinizin çoxu yaxınlarınızı sevindirəcək. Xərçəng. Günün ilk yarısında kiçik uğursuzluqları belə ürəkdən qəbul edir və bir çox şeyə həddindən artıq reaksiya verirsiniz. Xoşbəxtlikdən yaxınlıqda sizi dəstəkləyəcək və müsbət düşüncə tərzinə girməyə kömək edəcək insanlar olacaq. Xoş sürprizlər və ruhlandırıcı xəbərlər gözlənilir. Günün ikinci yarısı parlaq, maraqlı və məhsuldar olacaq. Yeni şeyləri həvəslə qəbul edir. Tez bir zamanda bunlarda uğur qazanırsınız. Ailədə xoş hadisələr gözlənilir. Yaxınlarınızı sevindirməyin yolunu tapırsınız. Onlar da sizi diqqətdən kənarda buraxmırlar. Şir, uğurlu gündür. Çox şeyi yaxşı edir və tez-tez uğur qazanırsınız. Siz qərarlısınız. Maniyələrdən geri çəkilməyin və şəraitin necə inkişaf etməsindən asılı olmayaraq planlarınızdan əl çəkməyin. Çoxdankı rəqiblərə qalib gəlmək və pis niyyətliləri təhsilat etmək şansı olacaq. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Maliyyə və ya əmlakla bağlı bir çox qərarlar uğurlu olacaq. Günün ikinci yarısı həm sizin üçün, həm də yaxınlarınız üçün vacib olan xoş xəbərlər gətirəcək. Qız. Böyük məhsuldar gündür. Siz qətiyyətli və israrlısınız. Çox şeydə uğur qazana bilərsiniz. Heç kim sizə kömək etməsə belə, mürəkkəb problemlərin həllinin öhdəsindən yaxşı gəlirsiniz. İşlə bağlı yaxşı xəbərlər ola bilər. Bir çox qız bürcü gələcək üçün peşəkar planlar barədə qərar verə biləcək. Gün mühüm görüşlər üçün münasibdir. Hamı ilə yaxşı yola gedirsiniz. Əvvəllər başa düşmədiyiniz insanlarla belə ümumi dil tapırsınız. Münaqişədə olduğunuz şəxslərlə barışmaq, bəzi köhnə əlaqələri bərpa etmək şansı yaranacaq. Tərəzi. Günün ilk yarısı kifayət qədər yorucu və əngəllə dolu ola bilər. Sizin üçün çox iş var və çox vaxt başqalarının səhvlərini düzəltməli və başqalarının başladığı işi tamamlamalısınız. Ətrafınızdakılar narahat olsalar da, siz təmkinli davranaraq mühüm qərarları tələsik verməməyə çalışırsınız. Günün ikinci yarısı xoş xəbərlər gətirəcək. Planlarınızı dəyişməli olacaqsınız və bundan yalnız xoşbəxt olacaqsınız. Dostlar gözəl ideyaları bölüşəcək və maraqlı bir şey təklif edəcəklər. Bugün bir çox tərəziləri romantik sürprizlər gözləyir. Əqrəb. Bir çox vacib məsələlər üçün əlverişli gündür. Əgər köməyə ehtiyacınız varsa, onu mütləq alacaqsınız. Birgə hərəkətlər barədə razılaşmaq asandır. Son zamanlar gərgin olan münasibətlər nəzərə çarpacaq dərəcədə yaxşılığa doğru dəyişə bilər. Rəqibləriniz başa düşəcək ki, sizinlə əməkdaşlıq etmək döyüşməkdən daha yaxşıdır. Bugünün hadisələri bəzi mühüm qərarlar qəbul etməyə və gələcək üçün planlar barədə qərar verməyə kömək edəcək. Əvvəllər əhəmiyyət vermədiyiniz şeylərə fərqli münasibət bəsləməyə başlaya bilərsiniz. Oxatan. Vacib məsələlərin müzakirəsi üçün yaxşı gündür. Siz çoxlarını haqlı olduğunuza inandıra bilər. Fikirlərinizlə adətən yeni hər şeyə şübhə ilə yanaşanları belə maraqlandıra bilərsiniz. Nüfuzlu şəxslərin dəstəyi sayəsində bəzi cəsarətli planlar həyata keçirə bilərsiniz. Siz həm tanış işlərin, həm də tamamilə yeni işlərin öhdəsindən yaxşı gəlirsiniz. Gün çoxlu sürprizlər gətirsə də planlarınızdan əl çəkmir, ağlınızda olan hər şeyi həyata keçirməyə çalışırsınız və uğur qazanırsınız. Xoşbəxt təsadüflər ola bilər. Bu təsadüflərin ardınca çox vaxt şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər baş verir. Oğlaq.
Xırda şeylərdən narahat olmasanız və ya başqalarına hirslənməsəniz gün yaxşı keçəcək. Dinç münasibət və xoş niyyət sizə bir çox problemlərdən qaçmağa və dəyər verdiyiniz insanlarla yaxşı münasibətlər saxlamağa kömək edir. Diplomatik istedadlarınız işinizdə faydalı olacaq. Onların sayəsində həmkarlarınız və rəhbərliklə uzun mübahisələrə vaxt itirmək məcburiyyətində qalmayacaqsınız. Gözlənilməz səfərlər və heyrətamiz görüşlər ola bilər. Uzun müddət ünsiyyətdə olmadığınız insanlar sizə özünüzü xatırladır. Sizə tamamilə qeyri-adi və eyni dərəcədə cazibədar bir iş təklif oluna bilər. Dolça, gün vacib məsələlər üçün əlverişlidir və işdə uğurlar vəd edir. Nəyə qadir olduğunuzu göstərə biləcəksiniz. Sizin istedad və bacarıqlarınız nüfuzlu insanların diqqətini cəlb edir. Gözlənilməz təkliflərə təəccüblənməyin. Bu təklifləri sizin nəyə qadir olduğunuzu bilənlər edir. Bəlkə də məhz bugün verilən qərarlarla karyeranızın yeni mərhələsi başlayacaq. Təkcə sizin üçün deyil, ətrafınızdakılar üçün də vacib olan bəzi fəaliyyətlərdə iştirak etmək üçün əlverişli gündür. Bugün başqaları üçün etdiyiniz hər şey sizə də fayda verəcək. Son zamanlar çətin olan münasibətlər yaxşılığa doğru nəzərə çarpacaq dərəcədə dəyişə bilər. Balıqlar, gün asan və xoş keçəcək. Uzun müddətdir sizi maraqlandıran bir işlə məşğul ola bilərsiniz. Heç nə diqqətinizi yayındırmır. Bu səbəbdən də ilk uğurlarınızı tez əldə edəcəksiniz. Yeni fəaliyyətlər yeni tanışlarla əlaqələndirilir. Dostlarınızdan və həmkarlarınızdan tamamilə fərqli insanlarla ünsiyyət qurmaq maraqlı olacaq. Bir çox balıqlar başqalarının təcrübələrindən öyrənirlər. Bu onlara bir çox səhvlərdən qaçmağa kömək edəcək. Ev işləri üçün əlverişli gündür. Bütün işlərin öhdəsindən mükəmməl şəkildə gələ bilirsiniz. Qohumlar sizi şad xəbərlərlə sevindirəcəklər.